Bu gün Azərbaycan Media Mərkəzində Azərbaycan internetforum.az parket.com resursunun birgə mətbuat konfransı keçirilib. Tədbir ölkədə internetin keyfiyyəti üzrə real vəziyyətin aşkarlanması üçün keçirilən onlayn sorğunun nəticələrinə həsr edilib. Sorğu 400-dən çox ADSL istifadəçiləri arasında keçirilib. Respondentlərin 82% Bakı, 7% Sumqayıt, 3% Xırdalan, 7% başqa regionları təmsil edib. Onlardan 20% Bakin İnternet, 17% Connect, 16% Yunonet Stream, 14% Azero Online, 8% Ultel və 7% Aztelecom istifadəçisi olub. Respondentlərin 20.8% deyib ki, internetin keyfiyyətindən razıdır. 44.5% problemlərlə üzləşdiyini, 34.7% narazı olduğunu bildirib. Bakin İnternetdən narazılar 47%, Aztelecom-dan 45% və Ultel 39% olub. Aztelecomda vəziyyət lap bayırçıdır respondentlərin heç biri ondan razılığını ifadə etməyib. İştirakçıların 47 faizi deyib ki, nəzərdə tutulan sürətlə təmin edilmir, 51 faizi rabitənin tez-tez kəsilməsindən, 36 faiz xidmətin bahalılığından, 31 faiz müştəri xidmətinin keyfiyyəti və texniki dəstəkdən narazlıq ifadə edib. Rabitənin tez-tez kəsilməsi ilə bağlı irad daha çox Bakı İnternet, Aztelecom, Unitel və Data Plus adır. Lazimi sürətin verilməməsi ilə bağlı ən çox narazılıq Aztelecom, Yunonet Stream, Azeronline və Bakı İnternetə ünvanlanıb. Sorğuya əsasən ən aşağı səviyyəli müştəri xidməti Bakı İnternet, Ultel, Aztelecom və Data Plus-dadır. Azeronline və Superonline da vəziyyət nisbətən yaxşıdır. ADSL qoşulma müddətinin uzadılmasından 15% şikayətçidir. Bu məsələdə ən çox şikayət dövlət provayderlərinə, Aztelecom, Bakı İnternet, Ultel və Data Plus-a yönəlmişdir. Daha çox irad Superonline və Data Plus provayderlərinə dır. Bu onunla izah edilir ki, dövlət provayderlərinin attestlərə birbaşa çıxışı var. Respondenlərin 26 faizi deyib ki, internetə qoşulanda provayder seçməyə də bilməyib. Onlara dövlət provayderləri, Data Plus, Aztelecom, Bakı İnternet və Ultel-in xidməti təklif edilib. Sorğunun nəticələri göstərib ki, ADSL xidmətinin keyfiyyətinin aşağı olması səbəbi dövlət inisiativçılığı, ədalətsiz rəqabət və rabitə sistemində texniki çatışmazlıqlardır.